Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir gözəl villamız çıxıb. Villa alt sotun içində tikilib. Çox gözəl, möhtəşəm bir villadır. Rabotçi prospekt ərazisində yerləşir. İndiki Nobel prospekti deyilən yerdə yerləşir. Çox gözəl bir möhtəşəm villadır. Bura darvaza hissəsidir. Buradan daxil oluruq həyətiyyənin sahəsinə. Diqqətlə baxın, çox gözəl bir villadır. Burada sağ tərəfdə bir besedkası var. Palma ağacları, çox bahalı palma ağaclardır. Diqqətlə baxın. Buradan darvazadan içəri girən kimi altında qaraj hissəsidir. Həyətiyyənin sahəni bir dənə qırağdan çəkirəm. Diqqətlə baxın, hörmətli izləyicilər. Ev yaxşı insanlara qismət olması evdir. Bura qaraj hissəsidir. Ev 3 mərtəbəli. Demək olar 3 mərtəbəlidir. Buradan girən kimi aşağıda idman kimi zallar var, belə yeri var. Çox gözəl dizaynla təmir olunub. Bu hissədə burada hovuzu var. Bu hissədə girən kimi qapı da bura bağlıdır. Bura bağlıdır deyəsən. Buradan yuxarıya mərtəbəyə çıxış, evə çıxış yeridir. İndi qeyd eləyəcəm hamısını bir yerdə. Burada bir hamam sistemi var. Qazanxanası da ayrıca. Evin ayrıca stil sistemi qazanxana ilədir. Çox gözəl sistemlə qurulub. Hovuzun yanında ayrıca hamam barı var burada ayrıca. Burada parnoy var. Bir hissədə santar qovşağı da ayrıca. Buradan çıxdıq. Gedək yuxarıdan çəkək. Başqa yuxarıdan. Buradan çıxmışıq da, hə? İndi təzədən giririk evin içinə. Buradan başlayırıq yenə çəkişə. Girən kimi geniş bir zaldır, saray kimi bir zaldır. Çox geniş zaldır. Buradan sağ tərəfdə bir santar qovşağıdır. Tam təmirlidir, girən kimi içərdə. Buradan sol tərəfdə ayaqqabı qoyulmasın, şikapları hamısı yığılıb, hazırdır. Qladovkadır. Sol tərəfdə gözəl bir dizaynla tikilmiş yerlər var. Hamısı geniş bir zalda oturacaq yerlərdir. Burada bar sistemləri qurulaşdırılıb, hazır. Ev gözəl dizaynla təmir olunub, diqqətlə baxın. Yenə sağ hissəsində burada da yenə
Diqqətlə baxın, burada bir ərizə. Buradan da sağ tərəfdə bir mətbəxdir. Çox geniş bir mətbəxi var. Mətbəx mebellər üstündə qalır, bəzi mebellər evin üstündə qalır. Yer parketdən döşənib. Burada bir ayrıca iş otağıdır. İndi daxil oluruq biz ikinci mərtəbəyə. Bax, bu pləkən bəyəqlər qeyd elədiyimiz hovuza düşən pləkəndir, çəkmişik oranı. İndi qalxırıq ikinci mərtəbəyə. Ev 12 otaqdan ibarətdir. 2 otaq aşağıda zalla, 2 otaq aşağıdadır. Burada da 4 otaqdır. Burada çıxan kimi sağda bir geniş bir yataq otağıdır. Təxmini haradasa bura 15-16 kvadratdır. Sağda bir dənə də yenə geniş bir yataq otağıdır. Haradasa 30 kvadrat olar, təxmini kvadratlar deyirəm. Çox geniş otaqlardır. Buradan yataq otağından sol tərəfə keçəndə ayrıca burada bir sanüzeli var. Çox gözəl dizaynla tikilmiş burada bir sanüzeldir. Diqqətlə baxın. Ev çox möhtəşəm villadır. Çox dizaynla tikilib. İndi keçirik o bir otaqlara. Burada da yenə bir ayrıca bir yataq otağıdır. Çox gözəl dizaynla burada təmir olunub. Burada haradasa 25-26 kvadrat yerdir. Bəlkə də 28 kvadratdır. Yəni otaqlar hamısı qeyd elədim ki, çox genişdir. Yəni ikinci mərtəbədə ərizə yenə sanüzeldir. Hamamla yəni santar qovşağı bir yerdədir. Bir yataq otağı da buradadır. Burada təmirlidir. Burada haradasa 24-25 kvadratdır. 4-ün 6-ya belə kvadratla ev olar. İndi daxil oluruq 3-cü mansard istəyir, 3-cü mərtəbəyə. Burada mansard hissəsidir, sadə təmir olunub. Burada mansarda yuxarıda bir geniş bir ayrıca zaldır. Mansarın içində ayrıca bir otaq var burada. Mansarda yuxarıda zanla girişdə bir dənə ayrıca da burada dediniz ki, uşaq otağı var. Burada da bir otaq var, təəssüflər olsun ki, bağlıdır. Burada da iki dənə içəridə ayrıca otaqlar var, bəyəxşi
otaq kimi. İç-içə otaqlardır. Qeyd elədiyim kimi ev 12 otaqdan ibarətdir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa, Allah xeyrini versin.